Bugün Azərbaycan Futzal Federasiyası rəhbərliyi ilə Bakı İdman Sarayında Azərbaycan Milli Komandasının mətbuat üçün 15 dəqiqəlik açıq məşqi keçirilib. Keçirilən açıq məşq tədbirində akkreditasiya olunmuş mətbuat nümayəndələri iştirak edib. Azərbaycan Futzal Federasiyası oktyabrın 23-dən 26-sına kimi Azərbaycanda keçiriləcək Dünya Kubokunun oyunlarına ev sahibliyi etmək hüququnu əldə edib. Qeyd edək ki, keçiriləcək oyunları işıqlandırmaq üçün 52 mətbuat nümayəndəsi Azərbaycan Futzal Federasiyası tərəfindən akkreditasiya olunub. İlqam Cəbiyev, Səbuhi Eltonlu, Ümid TV.